Salam dostlar. Düğünlərimizə biz səfərimizdə Manila şəhrindən, Filipinin paytaxtından, yəni baş kəndindən gedirik. Bir dənə atəşfişan vardı, Taal Volcano. Adı Taal'dır. Bir dənə bir kətdədir der həqiqət. Manila'dan 2 saatlıq fasilədir. Gedirik oraya görməyə, bahəmlikdə məndən olun. Daha videolar çəkib sizə də göndərəm. Sağ olasın. Dostlar, bu cipni nə? Bunu Filipinlər düzəldiblər. Yəni Filipin maşınıdır. Amerika boyu, nə bilim, Alman zat nədir bu? Cipni Filipinlər düzəldiblər. Hududən bunun 60 neçə ilzad ömrü vardı. Çox gözəl belə düzəldiblər. Bu içəriləridir. Çox qəşəng belə. Bu da müsaitləri beləsi. Biz bununla gəldik. Fövqəladə qəşəng. Pəncərələri də belə. Belə lakşeri düzəldiblər. Fövqəladə qəşəng. Bu da içərisi. İçərisində hududan 20 nəfər zat insan olur. Bunlar da ranəndələridir. Bu da birinin içərisində burada oturublar. Hello guys. Okay. Çox gözəldir. Fövqəladə qəşəng. Thank you. Minibusdayıq. Şoför ranında pulları yığır. Bütün pulları parmaqlarında cəm edeyim. Ki gedək dağa tərəf. Buradan minibusdayıq. Bu xanım gəldi oturdu mənim yanımda. Bu dostlar da burada gülür. Ona xatir istədim videolam. Yaxşı bir ləhsə oldu. Salam dostlar. İndi yetişdik biz bu atəşfişanın bu tərəfinə. Der həqiqət buradan ora bir tədad balaca qayıqlar vardı. O bayalaca qayıqlarla valla. O böyük qayıq yoxdur. Orada da feylən heç kəs yoxdur. Hər 50 ildən deyirlər bu atəşfişan təvvarə edir və aktiv olur orada. İndiqdə bir şey yoxdur. Onun da ora getməyə bu böyük qayıqlardan yoxdur. Deyilən neçə bu balaca qayıqlardır ki gördünüz. Bundan da ora getməyə məndə təcrübə yoxdur. Böyləbər beləsi bir şeylərdir. Sudur hər yan. Cəzirədir. Dağdakı bu gördüyümüz kimi çoxlu qayıqlar da mütəlaşıdır. Bilmirəm cərəyanı nə mənadır. Yəni hava feylən yay qismətidir bu halətdədir. Biraz yağışlıq olsa burada hətta otobusla, minibusla gəlirdik. Minibus gəlib su xiyabanda caddənin bir tədək yerlərini aparıbdır. Yəni su gəlir çıxır bu üstlərə zada. Burada da dövrədə belə bir çadırlar, zatlar qurublar, millətsə də oturur. Beləsin. Buranın da dövrəbərində o qədər bir ev eşik də yoxdur. Əgər atəşfişan olmuş olsa elə bir yerləri yəni asıb verməz. Dövrə asıqlıq yerdir. Bunlar da bir balaca qurfələr düzəldiblər. Turisti zat gələndə. Turisti də ki mütləq görənmədim bu məntəqədə. Heç kəs yoxdur.